Brilliant xanım, diqqətlə baxın, görün nələr danışıb sizin haqqınızda Röya xanım. Gəlsin bizim sujetimiz. Röya Ayxandan Brilliant Dadaşovaya sevgi etrafı gəldi. Mən sizi çox sevirəm. Daşa divarlara sarılmışam, maç maç quç quç darıxmışam. Daşa divarlara sarılmışam, maç maç quç quç darıxmışam. Daşa divarlara sarılmışam, maç maç quç quç darıxmışam. Çox çətin qadındır, dünyanın ən çətin qadınıdır. Çünki onun bürcü də çətindir, çox çətin adamdır. Amma mən o qədər rahat yola gedirəm, mən o qədər onu sevirəm, mən ona o qədər hörmət edirəm. Dünya qədər, zətən Brilliant xanım özü bunu bilir. Arada girirəm otağa, harada hazırlaşırıq, zarafat edirəm, keyfini qaldırıram ki, o getdiyi yerdə də bütün sevənlərinə xoş aura aparsın. Mən sizi çox sevirəm, bayramınız mübarək. Bu arada Elcanım, çox sevindim ki, sənətkarımı qonaq etmişsiniz. Mikrofonumuzu görən Röyanın yadına ötən günlər düşür. İndi danışırlar, belə, ay mən paltarımı geyindi, ay bu təkrarladı falan. Bir gün deyirəm ki, aa, Brilliant xanım, məndə də bundan var. Yəni, bujuteriya taxırdı. Deyirəm ki, məndə də bundan var, məndə kavallidir. Biraz. Day dalını demirəm. Mən bunları taxanda sən neçəsin və gedirdin? Mən onu orada yanımızda olmaq lazım idi ki, bütün onun enerjisi, o sözləri siz eşidərdiniz. Mən 4 ildir ancaq bunu yadıma salıb gülürəm yəni. Bəlkə başqası o sözlərdən küsərdi falan, amma mən çox sevərək yadıma salıram. Sizi çox sevirəm. Həmişə belə enerji olaraq. Etiraf lazımsa, mən də bir etiraf edim. Bəlkə də illərdir bu etiraf mənim içimdədir. Brilliant xanımı doğrudan da çox sevirəm. Həqiqətən də, bəlkə də bu sevgidir ki, bizi birləşdirir. Bizə necə baxır oradan, belə modlu-modlu baxır. Ürəyində də dedik ki, sizi öldürərəm. Ağzınız nədir mən sevməyəsiniz? Neçə bu? Bütün eşqlər sizin ünvanınızda. Bəli, bunu sevirəm. Bax belə, bu da Röya Ayxandan 2023-cü ilə damğa vuracaq açıqlamalar. Sizə sağlamlıq arzulayıram, xoş günlər arzulayıram və həmişə də yanımızda olun. Vəssalam. Sevir isə Brilliant xanım. Əyləncə dolu bir sujet sizin üçün. Brilliant xanım, amma həqiqətən də burada biz modlu-modlu baxırdıq, hə? O heç də o öz yerində. Və buradan bir daha təşəkkür eləmək istəyirəm həm bizim əməkdaşlarımıza, Şahin bu əziyyəti çəkib, özdə bazar günü, hansı ki iş günü deyildi, gedib bax bu sujeti hazırlı bizim üçün. Röya xanıma buradan xüsusi təşəkkürlər. Röya, çox sağ ol, mən də səni çox sevirəm. Sevgilər çatdırıram. Amma görürsünüz, bax, necə bir-birinə qarşı qarşılıqlı hörmət və sevgi var. Mən bunu bütün ulduzlara arzu edirəm. Həmişə, bax, bir-birinizi sevəndə, bu sevgini də etiraf edəndə necə gözəl görünür. Nəinki bir-birinizə belə sevgini bildirməyəsiniz və yaxud içinizdə saxlayasınız.